Dövrün aktual xəstəliklərindən biri də el arasında zob kimi tanınan xəstəlikdir. Zob qalxanvari vəzin ifraz etdiyi hormonların səviyyəsindəki balanssızlıq nəticəsində iltihab və bədxəstəlik şiş ilə əlaqəsi olmayan böyüməsidir. Xəstəliyin elmi və xalq təbabət üsulu ilə müalicəsi həyata keçirilir. Xalq təbabət üsulunda qurbağalarla müalicəyə daha çox üstünlük verilir. Ekstrasens Tamilla bu üsul və ekstra gücündən istifadə edərək zob xəstəliyini müalicə edir.